Sevgi evvel bitir. Aha. Sonra o unutmaklar başlayır da. Anladın mı? He. Birinci merhale merhale. Ama o da olursa eğer. Necə? O da olursa. O da olursa. Olur, məncə olur. İllər keçdikcə adam ən əziz adamlar, kimlər ki həyatda əvəz edilməzdi. Məsələn ata, məsələn ana, qardaş, bunlar əvəz edilməzdi. Belə adamlar var ki, yəni deyir ki, filan sənətkar əvəz edilməzdi. Yox, belə şey yoxdur. İstənilən sənətkar, düz hər hərin öz yeri var, ancaq əvəz edilməz yoxdur. Yox, niyə edirsiniz? Var, əvəz edilməz sənətkarlar var. Heç qəti razı deyiləm bu cümlənizlə. Var. Qətiyyən razı deyiləm amma sizinlə. Mən siz zarafat edirsiniz yəqin ki. Mən sizə sübut eləyim. Yox, qətiyyən ha. Mən sizə sübut eləyim. Bu çox böyük bir mövzudur. Bu verişi mövzusu deyil. Ama indi ben bilmiyorum. Tekrar olunmaz, əvəz edilmez sənətkarlar var ki. Tekrar olunmaz başka şeydir. Əvəz edilmez. Yok, əvəz o da ölür ki, o ölür yerine biri gelir. Onu kimisi gelir. Ne əvəzi var? Mənim əzizlerim. Tekrar olunmaz başka şeydir. Əvəz edilmez başka şeydir. İkisiyle de razı değilim. Bu da mənim fikrimdir. Yok, subyektivdir. Çünkü sənətkarlar, onlar sənətkardan danışırıq da. Sənətkardır deyəsən. Sənətkarlar Allah Taala'nın vergili insanlarıdır. Vergili insan, Allah'ın bambaşqa o bir istedad bəxş etdiyi insan, hərənin bir çaları, hərənin o əlinin bir istedadı, səsinin gözəlliyi, mən təkcə müğənnilərdən danışmırıq. Mənim əzizim. Siz bir rəssamın əl işini kimdən əvəz eləyərsiniz? Bir heykəltaraşın? Yox. Kəsən deyir, bu heç. Bunlarla razıyam. Yox. Bunlarla razıyam. Sadəcə olaraq, bir sənətkar əgər dünyasını dəyirsə, yerinə daha bir sənətkar, başqa bir sənətkar gəlir. Gəlir, amma onu əvəz eləmir. Onun yerinə gələ bilər, amma elə sənətkar var ki, o əvəz olunmur. Onun yerinə niyə gəlir? Onun öz yeridir. Onun yerinə niyə gəlir? Mənim üçün aydın kimi sənətkar heç vaxt gəlmir. Necə? Allah rəhmət eləsin. Aydın kimi sənətkar heç vaxt gəlmir. Ona görə, Oktay bəy, mən söylədim ki, birinin adını çəkərəm, birinin adını çəkmərəm. Mən artıq gəlir qarifəy sənətkarlardan biz başlayaq da. İndi biz yaxşı olmaz burada belə müzakirə edək bu mövzunu. Qətiyyən razı deyilik bu fikirlə və xahiş edirəm bundan sonra bu sizin şəxsi fikrinizi, bu fikrinizi deməyin. Çünki siz o qədər dərin sözə məna verən bir insansınız ki, əminəm bu, bilmirəm, harada bu travma var sizə bu sözü deyirsiniz. Çünki var yəqin ki. Bir gün. Bəlkə onun da öz məntiqi var. Çünki bilirsiniz, mən olub da mahnı var, oxuyur, sənətkar oxuyub. Yoxdur indi həyatda. 50 dəfə ona gecə də keçirtmişəm. Onun mahnılarını demişəm, bax bu yerində bunu eləyirdi. Bunu bir dənə, yox. Qəti, mümkün deyil. Mən aforizm demirəm ki, ya mən Newton ikinci qanunun demirəm ki, ola bilər mən də səhv edirəm. Mən insan nöqsanlarla böyüyür. Ya, ancaq mənim öz məntiqim var. Bir dəfə bu barədə bir mövzu atarıq. Kaş ki, yəni, bütün o sənətkarlar siz deyir sizi. Məsələn, Azərbaycan incə sənətində aktyorlarımız, qarifey sənətkar aktyorlarımızdan gedirdi söhbət, düzdürmü? Bir-bir həyatdan köçdü, yəni çox sevdiyimiz bir çox aktyorlar. Görün, onlarla olan filmləri necə izləyirik? Əlim. Davamında, bugün, gəlirmi yerinə? Pəstəkarlarla, istəyir obrazlarla. Əvəz edirəm, mən sual vermişəm, sizə siz cavab verin mənə. Yaxşı. Onda bir dənə mən sizə sual verim. Baxın, Yaşar Nuri, Rafael Dadaşov, məsələn deyirəm, indi mən birinin adını çəkəm, Siyavuşa, hərənin deyil, birinin adını çəkərəm.